danışaq. Belə, belə danışaq. Ümumiyyətlə biz bu gün keçmişdik ki, verilə təsdiqlənmiş formaları, bir də var, verilə təsdiqlənməyən formaları. Tamam. Bu gün başlayırıq verilə şəkillərinə. Veri travatik məlumatlarına tanışmışdıq. Elə, kimisə boşluğu var Telegram qruplarımızdan. Boşluğu olan var? Kirib verilə şəkillərinə. Verilə şəkilləri. Qeyd edin ki, çeşidlər var. Təsirlənən və təsirlənməyən formalar bilirsiniz, keçmişdə siz onu. Neyin təsirlənən formaları, bilirsiniz, təsirlənməyən formalar. Getdirək neyin özləri, neyin şəkillərinin hansıdan da var. Neyin təsirlənlə təsirlənməyən formalarının məlumat verək. Təsirlənən formalar. Təsirlənləri yazaq, təsdir və məyənlə. Bir dəfə ney götürək. Neyin təsirlənlə, təsirlənlə formalarının tərcibə Şəxsə və kəlməyə görə dəyişir. Nəmlə təsirlər formaları şəxsə və kəlməyə görə dəyişir. Yaxşı. Şəxsə və kəlməyə görə dəyişmə nə deməkdir? Gəlin yazaq. Mən, sən, o, biz, siz, onlar. Mən, sən, o, biz, siz, onlar. Bunlar nədir? Şəxsə görə görə dəyişənlərdir elə. Nə təsirlər nə, nə deməkdir? Bir dəfə təkrarlayım. Mənim oxuduğum Sən oxudun. Biz oxuduq. O oxudu. Biz oxuduq. Siz oxudunuz. Onlar oxudular. Gəl <laughs> mənimlə bir şeyə bax. Tək cəm deyilərmi? Kəmiyyət cəmdir, şəxsli buna tək cəm, kəmiyyət təkəcəmə görə dəyişdirmə. Bir də iki şəxsə görə mən oxudum. Bu şəkildə oxudum oxuduq, oxuduq, oxuduqlar. Cəmiyyətə görə dəyişir. Mən, buza mən, sən, o, biz, siz, onlardirsə, cümlədə olmasa, biz burdakı şəxs soğunluğu ilə hərəkət kime aid olduğunu biləcəyik. Məsələn, yazdım ki, yazdım, yazdım və ya qeyd etdim. Yazdıram. Yazılanda bu şəxs soğunluğu var. Şəxs soğunluğuna hansı şəxs soğunluğunu bir ədəd şəxsə təyin edirik. Mən yazıram, hərəkətin hansı şəxsə aid olduğunu biləcəcəyik. Yəni burada mən səni siz olmasa, təkcə söz özü olsa, buranı götürürük. Demə, yoxdur. Bu hissədən siz mən hansısa hal olduğunu biləcəksiniz, biləcəksiniz. Amma təsriflənməyən forma şəxsə və kəlmətə görə dəyişmir. Məsələn, sө deyirəm ki, mən oxuyanda sən oxuyanda o oxuyanda biz oxuyanda siz oxuyanda onlar oxuyanda gördünüz hamsı azad anda ancamdır. Gəlin burada mən sizə bu sözləri söyləyək. Sözlərdən hansının hansı şəxs sayı olduğunu biləcəyik, bilməyəcəyik. Yəni deməli təsriflənməyən feillər şxs və kənitə görə dəyişmir. Təsriflənməyən feillər 3 dənədir. Məsələn, feil istə, bir də feili bağlama. Məster, fürsət verir bağlıma. Şəxsi komitəyə görə dəyişiklik göndərməkdə. Anladınız? Təəssüflər nədir? Təəssüflərin nədir? İndi başlayaq. Biz təəssüflən formanın şəkillərindən tanış oluruq. Təəssüflən formanın şəkilləri. Neçə şəklimiz var? 4. 4. Bəli. Digər birinci şəkli. Gələcəklərin yoxdur. Ən birinci şəkli Arzu şəklə lazım şəklə bağçık şəklə şərt şəklə bir dənə də xəbər gəlişdir xəbərət edirik ki, dostlar bu şəkildə istifadə. Feliq altı şəkil var. Dəmir arzı, lazım, vacib şərt və bir də xəbər şəklə. Xəbər şəkli, şəkli felin zamanlarıdır. Onu gəliş formada bu izafiyyətdən sonra deyəcək. Felin ən əl şəklinin özünə məxsus şəkilçisi yoxdur. Özünə məxsus şəkilçisi olmasa da xəbərli şəkilçisi qəbul edir. Xəbərlik şəkilçisi qəbul edir. Məsələn, o dərsi oxusun. Oxusun. Keçən şəxs xəbərli şəkilçisi. Oxusun. Oh, Məsələn deyirəm ki, oxuyum. Mən dərsi oxuyum. Birinci şəxs şəkilçisi. Birinci şəxs. Bəli. Baş olsun, gəl dərs oxu. Gəl, canaş. Və s. Diaqraf dərsə gələk yazaq. Yəni ən şəkli nədir? Ən şəklinin özünə xas şəkilsi yoxdur. Ən şəkli sizi nə ilə çaşdıra bilər? Ən şəkil artı şəkli ilə qarışıq salınır. Arzu şəkli ilə edib sonra müəllimsəsinə verək. Arzu şəkilinin şəkildisi nədir? A, ə, ya, y. Arzu şəkilində kaş, təki gələk Açıq və fonundan istifadə oluna bilər. Açıq şəkildə dedik ki, bir növ qayda var idi. Yadızdadırsa bir ismin görünük halı keçəndə de demişdi ki, sonu A ilə bitən sözlərə, A ilə bitən sözlərə görünük hal keçisi ya yəni və ya A, -a alanda nə olurdu? Açılıb səyə qapadə keçirdi. Məsəl üçün deyirəm ki, bax hələ ismindən nümunə göstərək. Məsələn deyirəm ki, xala. Beləmi? Son adda görünük hal keçəcəktirdim onu xalaya. Tələffüzdə nə olurdu? Halıya. Kalıya. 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 Buradaki ay geçirdi ıya. <laughs> Ve ay şeklinde fiilde de böyle bir kaydı var. Sonu a, a en en bitten sözler. Mesela yaşa sözü. Üstüne gel arzu şeklinde şekilçisi. Yaşa ya. Burada ay e, arzu şeklinde şekilçisi de. Bir de bitiştirici de. Bir de ne olacak? Yaşaya. Yaşaya. Demek ki bu kayda bizlere görülür ki hem fiillerde var hem de isimlerde. Hem fiillerde hem isimlerde. Ama bir şey var ki Fellərdə arzıçıqlı, simlərdə də nə kimimdə, yönlü kalkalarda açıq sait qapağıya keçir. Arzu şəklinin ən bir şəklidir. Ən bir şəklinin inkarına baxaq, inkarı. İnkar şəkilçisi nədir? Mə-mə. Mə-mə. Ən bir şəklinin inkarı məna ilə düzəlir. Bəs yaxşı. Arzı şəklinin inkarı ilə düzəlir. O da inkarı məmə ilə düzəlir. Məsələn deyirəm ki, oxuyar. Çaş o dərsinə oxuyur. Yox. Belə deyirəm oxumaya. ya oxumaya. E, bu zaman incə ya da arzı şəklində. Oxlu ma ya. Bu yat, bu xalma da. İndi də yəni mən də eşitdim ki, ən çox arzı ilə əmr bir şəkli bir-birinə qarışdırılıb. Məsələn, bizim bəzi sözlərimiz var. Məsəl üçün yataq sözü. Üslə yataq sözləsə. Bax, bu yataqdır. Tərkibinə görə üçlük üç təhrir olur. Tərkibini görürsün, təhlil olunur. Bir, bir deyirəm ki, yatağın yatak. leksik şəkil çekimi. Bir deyirəm ki, durak görür bir vaxtında yatak. ən verirəm. Burada A şəxs sonluğudur. Burada A leksik şəkilçidir. Burada A ikisi bir yerdə ee, şəxs sonluğudur. Kaş deyirəm, biz də de, öz yurdumuzda, yuvamızda yatak. Burada yat sözün köküdür. A arzu şəkil şəkilçidir. Burada şəxs sonluğudur. A üstəgən 40. ha, təkrər təhlilə məcəllə. Gördünüz? Yəni yataq sözü siz bunu yazdıq. Məsələn deyirəm ki, gərək sözü. Gərək. Gərək sözünü necə təhlil edə bilərsiz? Təşəkkür. Gərək sözü necəcə təhlil olunur? Necə təhlil olunur? Gərək bir bütün söz kimi təhlil olunurmu? Gələcək məndə. İşlərinə bir gərək. Hı -hı. Lə, işlərin bir Bir deyirəm ki, gelip biz onun əsrlərini gerek. Kaç deyirəm, biz onun